Yolumuz da arıq qalınlıqdır, keçmək olmur. Piyadalar əziyyət çəkirlər, gedə bilmirlər. Töküblər, bax, biləncək, tamam iş yaradıblar. Heç bir iş görsənmir göz qabağında. Cəmaatın gediş-gəlişi çətinləşib. Maşınlar bir də iki günün biri burada maşın toqquşur burada. Neçə dənə maşın avariya olubdur. Sakinlər iddia edirlər ki, yolun kənarında aparılan abadlıq işləri aylardır dayandırılıb. Bununla bağlı qazılan piyada səkilləri bərpa edilmədiyindən məcbur qalıb avtomobil yoluna çıxırlar ki, bu da onların həyatı üçün təhlükə yaradır. Bu çoxdandan belədir, təmir yarımçılıq qalıbdır, yollar çox bərbad gündədir, maşın yolu ilə gedirik, insanları maşın vura bilər, səkilər yoxdur. Gəlir yalandan şillə çıxıb gedir, gör nə gündəyik, bir dən yola çıxa bilmirik. Gündə bir qadın uşağı yolundan keçir, bax o ilə uşağı orada az qaldı. Maşın bassın. Maşın yolu ilə gedirdik, gözünüzün qabağını görmürsünüz ki, insan yolun qırağında daroşkalar, daroşka ilə gedərsən də piyada keçid olmalıdır. Piyada keçid yoxdur. Bu da bizim üçün təhlükəlidir, xahiş edirəm, ölçü götürülsün, nəticə çıxarılsın. Məsələ ilə bağlı, Bakı Abadlıq Xidmətindən Xəzər Xəbərə bildirildi ki, ərazidə əvvəllər nə maşın yolu, nə də səki olmayıb. Yağışlar zamanı palçıq, yayda isə tozlu, tullantılarla çirklənmiş bir ərazidə hazırda abadlıq işləri aparılır. Asfalt örtüyü çəkilib, bardürlər vurulub. Növbəti mərhələdə səki daşlarının döşənməsi qalıb ki, bu da səkinin altından kommunikasiya xətlərinin çəkilməsi prosesi bitəndən sonra tamamlanacaq. Əvvəllər heç bir şəraiti olmayan ərazinin sıfırdan işlənməsi müəyyən vaxt aparacaq. Yusif Kərimli, Bəxtiyar Babayev, Xəzər Xəbər.